Kənd Təsərrüfatı Nazirliyi yanında kənd təsərrüfatı layihələri və kreditlərinin idarə edilməsi üzrə dövlət xidməti Dünya Bankının maliyyə dəstəyi ilə İsmayıllı rayonunun Lahıc qəsəbəsində icma və sənətkarlıq evi inşa edib. Milli memarlıq üslubunda tikilən binada Lahıc sənətkarları öz əl işlərini nümayiş etdirməklə yanaşı, həm də gənc nəslə bu qədim sənət növlərinin sirlərini öyrədəcək. İcma və sənətkarlıq evi ilə tanışlıq zamanı məlumat verilib ki, burada misgərlik, xalçaçılıq, dəmirçilik, sərraj və papaqçılıq kimi əmlakxanalar da fəaliyyət göstərəcək. Daha sonra icma evində Lahıcdan olan elm və dövlət xadimləri ilə qəsəbə sakinlərinin görüşü keçirilib. İsmayıllı rayon icra hakimiyyətinin başçısı Mirdamət Sadıqov və digər çıxış edənlər Lahıcda həyata keçirilən layihələrdən danışıb, eləcə də sakinləri maraqlandıran məsələlər ətrafında fikir mübadiləsi aparıblar. Bu sahə ilə biz ikinci layihəmizi yutmuşuq. Bu layihə icma evi və sənətkarlıq evi adlanır. Bu layihə çərçivəsində biz icmamız birləşdi, biz həmrəy olduq. Eyni zamanda biz çox uğurlu bir layihə seçdik. Layihə sənədimiz çox uğurla tamamlandı və biz o sənədi demək olar ki, çox uğurla yerinə yetirdik. İcma binasının açılışı bizə imkan verəcək ki, biz bundan sonra gənclərimizin asudə vaxtlarını təşkil edək, bizə gələn turistləri Lahıcın tarixi ilə, onun sənətkarlığı ilə, mədəniyyəti ilə tanış edək. Bu, Lahıcın tarixində çox önəmli günlərdən biridir və hamıya mən onun səbəbkarlarına təşəkkür edirəm. Biz bu vaxta qədər Lahıcda mövcud olan sənətkarlar pərakəndə şəklində işləyirdik. Lakin bundan sonra bu sənətkarlıq evinin istifadəyə verilməsi artıq Lahıcda ilin bütün fəsillərində, ilin bütün vaxtlarında bütün sənətkarların birgə çalışması və gələn qonaqlara sənətkarlıq nümunələrinin təqdim edilməsi üçün gözəl bir şərait yaradılmışdır.